Surf demişken, surfingle meşgul olan bizim növbəti hobbiləri çoxdur. Qonağımız var. Onunla əvvəla tanış olaq, hörmətli tamaşaçılar, sizi tanış edirik. Salam, xoş gördük. Bu Elnur Həsənlidir. Elnur Həsənli həm stomatoloqdur. Qeyd edək ki, Azərbaycan Tibb Universitetinin stomatoloji klinikası həkim stomatoloqu. Elnur, xoş gəlmisiniz. Məqsədimiz o deyil. Məqsədimiz o deyil. Sırf maraqlarından danışacağıq Elnur bəyin. Çünki hətta bizim studiyamıza belə təsəvvür edirsiniz, üzüb gəl. Xəzər dənizində üzüb, idman eləyib və belə bir havada gəlib. Necə baş verir bu səhv bu havada? Bəli, bəli. Mən yay, qış bu işinə məşğulam. Haradasa bir 6 ildir davamlı məşğulam. Həftədə 2-3 dəfə dənizə gedirəm, yay, qış fərq eləmir. Bu fəslin fərqi yoxdur sizin? Bəli, bəli. Elnur bəy, nə soruşmasıdır? Üzr istəyirəm. Səhər saat neçə idi? Siz dənizə getdiniz, rəhmət olmasa oradan bura gələnə qədər nə etdiniz? Ümumiyyətlə, və dənizə nə edirdiniz? Dənizə rəhmət olmasa onu danışırız. Səhər 5-də durdum, oldum 6-da dənizdə. Həftədə 3 dəfə bunu edirsiniz? Həftədə 3 dəfə edirəm. İndi bugün 8-də burada olmalıydım deyə bir az da sürətindən gəldim. Daha doğrusu işlərimi sürətləndirdim. Səhər dururam, orada gedirəm, üzürəm, külək olanda yelkən sürürəm, olmayanda kayak var orada, bəzi, məsələn, SUP var, stand-up paddling, ayaq üstü avart çəkmə var, onlarla məşğul olaram. Sonra orada bir isti peç var, onun ətrafında özüm üçün çay qoyuram, indi səhər yemək olanda səhər yemək yeyirəm. Orada yeriniz var sizin onda? Yox, mənim deyil, sadəcə olaraq orada tanış bir adamın yeridir dəniz qırağında. Qış vaxtı işləmir deyə, elə demək olar ki, mən gedirəm ora. Yeganə müştərisi sizsizdə? Hə, açarlar da məndədir, mən özüm gedirəm, açıram, bağlayıram. Baxın, deyirsiniz ki, fəslin fərqi yoxdur da, qış fəslində bu havada siz üzürsünüz, adama belə vahiməli gəlir hətta necə deyil. İmmunitetiniz necə reaksiya verirdi? Tez alışdınız, yoxsa müəyyən belə deyik də? Çünki biz eləsə, yəqin sətəlcəm olaraq. Adam belə düşünür. Deməli, ilk olanda mən 2015-ci ildə bir dəfə Türkiyədə öyrəndim. Sonra Bakıya gələndə Windsurfingi, yelkənlər sifariş elədim özüm üçün. O biraz gecişdi, sentyabr, oktyabr, o noyabra gəldi, çıxdı. O mən də dedim, yaya qədər bunu gözləyə bilmərəm. Bir dəfə noyabrın 15-i girdim suya. Onda mənim əynimdə vetsuit deyilən neopren kauçukundan paltar var idi. Onu geyindim, girdim suya. Yəni, hər dəfə o isti saxlayır, neyiniz? O isti saxlayır, 5 mm kauçukdur. O su bıraxmır, heç bir narahatlıq yoxdur. Hər dəfə oradan çıxanda... Amma səhvəməsə, üzrsən, bura qədər olur da. Bəli, bəli, ondan sonra əlcək, ayaqqabı, papaq, bəli, bəzi şeylər baş örtüyü olur. Onları hər dəfə çıxardırdım, çıxdıqca mən özüm yenə də bir dənə suya baş vurub çıxırdım, yavaş-yavaş da hiss etsə. Amma Xəzərin fərqli-fərqli yerlərində, məsəl üçün, Pirşağı çimərliyində, Şimal, Cənub, indi hər tərəfində yoxlamışdım da. Sonra bir 5 ildir ki, Türkanda məskunlaşmışam, Türkanda yer salmışam. Biz ikili ekranda görürük. Sizi görürük. Aha, buyurun, buyurun, danışırsınız. Türkanda məşğul oluram ondan. Bir 3 il olar ki, o vetsuiti də istifadə eləmirəm, həmin o neopren kauçuku. İndi yay, qış, belə deyək də... Yayda bildiyiniz çimərlik geyimindən suya girdik bəndən. Nədə olmuşsunuz? Yaxşı, indi gəldi, soyuq deyildi. Soyuqdur, amma öyrəşirsən də. Yəni, onun özünün bir həzzi var, ləzzəti var deyək də. Mən bir dəfə, yadındadır ki, bir dəfə o vaxtı, axşam saat 11 idi filan, dostlarla gelmişdi, avtomobil işığında suya girmişdi, dənizə girmişdi, amma o qədər vahiməli gəlmişdi mənə. Dəniz. Və hamı deyirdi ki, doğrudan vahiməlidir. Təsəvvür edək ki, 10 nəfər girmişdi dənizə, ondan cəmi 3 nəfər qaldıq. 3 nəfər qaldıq, 7 nəfər qayıtdı vahimədən. Çıxdılar, biz bir az, bir də gördüm, tək qalmışam, mən də çıxdım axı, məcbur. Demək, ən ürəkli sən idi. Altıda gedəndə artıq hava qaranlıq olur. Qaranlıq olur. Bəs onun vahiməsi, bunun soyuğu, təksiz, yanımızda da heç kim olmur, bir demək görə. Bəs bunun qorxusu yoxdur, bilgər nəsə oldu, bilməm də, nə bilim, necə bir risk edirsiniz? Suğurtalayırsınız özünüzü. Suğurtalayıram deyəndə, bəlkə də illərin təcrübəsi olduğu üçün hara qədər gedəcəyimi müəyyənləşdirəm, hansı küləkdə gedəcəyimi müəyyənləşdirəm. Məsələn üçün, cənub küləyi olanda, çoxlu dalğalı olanda, həmin Türkan sahilində çox uzağa getmirəm. İç belə də çox uzağa getmirəm. Hələ sahilin ətrafında özüm üçün idman edirəm, sonra suya girirəm bu formada. Çox risk almırsınız da, necə deyək? Hə, çox risk almırım. Risk o halda alıram ki, məsələn üçün, ətrafda müşahidəçi dostlarımız olur, gün orta vaxtı gedəndə. Məsələn üçün, elə olur ki,
ətrafda bir balıqçı qayığı falan böyle bir şeyler olanda daha arxayın oluram. Ama yani nəticədə can öz canımdır diye yani çok dərinə də getmirəm. Elnur Bey, biz bilirik ki siz sualtı balıq ovu ilə məşğul olursunuz. Bu ne demekdir açıq? Sualtı... Bunu harada gördünüz? Bunu da Türkiyədə gördünüz, başka ölkədə gördünüz. Yani bir dəfə məni əslində bu sudan xilas etmə gəlib sudan xilas etmişdi illər öncə. Mən windsurfing'e təzə başlayanda o xilas edicilərlə sonra bizim dostluğumuz oldu. Onlar balıq, sualtı balıq ovunla məşğul olurdu. Mən də o sualtı balıq ovu üçün olan aksesuarlı avadanlıqları aldım. Ama bu free diving'dir. Yəni scuba diving deyil ki, balonla olsun, lisensiya icazə ilə deyil. Bu sadəcə olaraq ayağımıza üzgəçlər keçirdirik. Əlimizdə də o su silahı iplə bağlanan o qarpon deyirlər, onunla istifadə edirik. Bir də o eynək, bir də hava turbası istifadə edirik. O da qayalıq olan Xəzər dənizinin qayalıq olan ərazilərində istifadə edirik. Yəni qumlu sahillərdə nə balıq olur, nə mənzərə olur. Mənzərə də olmur. Mənzərə də olmur. Ümumiyyətlə bizim mikroflora, Xəzərin mikroflorası biraz zəifdir. Digər məsəl üçün dənizlər və okeanlara nisbətən. Ama biz bunu idare edirik de, bizim için hava hoşdur. Esas odur ki, var. Var, var, biz bunun tadını çıxardırız. Maraqlıdır ki, siz əsasən suyla əlaqəli olan idman növü, windsurfing ile, məsələn, indi bizdə surfing mümkün deyil Azərbaycanda, çünkü okean dalğaları yoxdur. Fikriniz var mı ümumiyyətlə, haradasa məşğul olmaq və yaxud, belə bir güman ki, maraq var. Çünkü windsurfing ile sonra gələn etap, məsələn, surfingin özüdür ki, okean dalğalarında, nə bilim, 5 metreye kalkan okyan dalgasında. Yəqin ki sınamaq istəyirsiniz, nə məqsəd? Onları sınamaq planlaşdırıram inşallah. Hara geçeceksiniz? Önümüzdeki, ya məsəl üçün, okyan, bir yaxında olan hər hansı bir okyanı tapmaq olacaq ki, sahillərində məşğul olmaq üçün. Və surfingin, dalga surfingi bizim windsurfingdən daha tanınmışdı, belə deyək də. Çünki bəlkə də ekstremi filan daha çoxdur. Amma onun mütləq ətrafda bir müşahidəçi olmaqla təcrübədən keçirmək lazımdır. Çünki biz kənarda olur sahildən. O, belə deyək də, əsas dalga gəlir, sahildən bir tutaq ki, 30 metr yaxınlıqda dayanır. Sən də uzağa getməlisən ki, 30 metrəyə qədər dalğanın üstündə sürüb gələsən də bu formada. Bəzən olur ki, sahildə o qədər dalga olmur, lap sahildə. Amma bir 10 metr o tərəfdə o çırpılan böyük okean dalğaları, məsələn 5-6 metrlik dalğalar olur. Elbir, bağlıdır ki, sizde bu, məhz suyla olan da, bütün bak, bu hobbileriniz suyla bağlıdır. Bu haradan gəlir, necə olur? Məhz, su sevgisi. Su sevgisi, suda olan idman növlərinə maraq. Mən əslində uşaq vaxtı bu Höfsan tərəfdə bağımız olubdu. Yay vaxtımızı orada keçirmişik. Dəniz kənarında. Yay, qış, elə dəniz, sümüyümüz elə orada bərkib, belə deyək. Elə hər dəfə orada, belə deyək də, dənizlə çox əyləncə, dəniz istifadə, üzmək filan çox olubdu təcrübələrimiz. Ona görə, bəlkə də ona görə. Keçənlərdə belə bir məlumat verirdi ki, dəniz kənarında yaşayan insanlar, uşaqlığı orada keçənlər digərlərlə müqayisədə daha xoşbəxt adamlardır. Yəqin ki, sizin... Daha doğrusu, həyata daha pozitiv baxanlar, nikbin baxanlar. Daha nikbin baxanlar ki, hər şey daha yaxşı olacaq. Nəinki, məsələn, meşədə, dağda yaşayan insanlar. Hər halda belə bir araşdırma idi. Amerikada 450 nəfər arasında soru aparılmış. Elə bir təcrübəni bilmirəm. Sadəcə fikir bilirəm ki, dəniz soyuq, hər hansı bir stresi, gərginliyi götürür. Məsələn, biz həkim kimi işləyirik. Bizim işlərimizdə biraz gərginlik, həssaslıq, incəlik olur. Dəniz bütün adamın o enerjisini götürür, adamı sakitləşdirir. Ne güzel. Ne olur bu ya? Elnur Bey, çox yaxşı bir məqama toxundunuz. Bu sualı verməsi ürəyim partlayır. Deməli, təsəvvür ki, siz buna məşğul olsunuz. Hər həftədə 3 dəfə gedirsiniz, fərq eləmir. Qar yağında da gedirsiniz. Bəli, bəli. Xəstələnirsiniz, əzizim. Yoxsa siz o məsələyə istəyirəm toxunmaq ki, bədən ümumiyyətlə immun sistemi necə formalaşır bu halda və daha dayanıqlı olur, yoxsa əksinə? Yaxşı. İki də maraqlı bir məsələ demək istəyirəm sizə. Deməli, mənim bu yay-qış təcrübələrimə baxmayaraq, bu COVID infeksiyası vaxtı, iyulun lap belə qızmar çağı, günün günorta çağı mən də xəstələnmişdim. COVID tutdum. COVID tutmuşdum. Belə bir hadisə olubdu. Yəni, fikirləşdim ki, mən olmamalıydım filan, amma sən demək, o qədər təsir etmir. COVID daha güclü virusdur. Bəs digər virusları, məsələn... Başqa halda yox, elə bir yox. Başqa qızdırmalı xəstəliklər filanlar demək olar ki... Qış ərzində yox. Olmur.
Adətən yeni olmurdu, çünki idmanla aktiv həyat filan tərzi keçirirdim. Amma diqqət eləyəndə görürəm ki, hə, təsiri var ki, bu daha, məsəl üçün, orada-burada belə tez qızdırıb eləmirsən də, yəni bu formada. Əslində, bu çox yaxşı bir mesajdır, çox yaxşı bir mesajdır. Sağlam həyat tərzi həmişə sağlamlıq gətirir. Tez-tez, belə deyək də, qrip oluruq, xəstəlik, payız gəldi, havalar soyudursa xəstəliklər artır da. Amma sağlam yaşasa, demək ki, hər şeyin öhdəsindən gəlir. Daha nə maraqlanırsınız? Futbolla aranız necədir? Futbolla, mən adətən tək idmanları sevirəm. Çünki futbolla oynayanda, məsəl üçün, dostlarımıza həmişə deyirəm ki, gəlin dostluğumuzu qoruyaq da, çünki mən oynaya bilmirəm. Onda bir dava dalaş olur ki, mən bilirəm. Ayağım filanın vururam, əzirəm. Bəs izləmək, azarkeşlik eləmək? Heç ona da o qədər incəliyinlə baxmıram. Bir bilirəm ki, Qatarda keçirilir. Bir də bilirəm ki... Qatarda yox, Qatarda keçirilir. Qatarda keçirilir. Qatarda keçirilir. Bir dənə maraqlı məqam. Başqa hansı hobiləriniz var? Windsurfing-i bildi, su altı... Motosiklet sürür. Bəli, təzə motosiklet hobimdə, belə deyək, üstündə işləyirəm. Yəni, o da başqa bir, belə deyək, əyləncə üsuludur. Amma, yəni, fərqi yoxdur suda, qurda hansı belə ekstrimlə məşğul olmağımızdan sonra olaraq. Yəni, mütləq qoruyucu, kaska, əlcək, dirsəklik, dizlik bunlardan hamısından istifadə eləmək lazımdır ki, nəticədə can öz canımızdır. Mən belə başa düşdüm ki, stomatologların pulu çox olur ki, bu cür bahalı idmanlarla məşğul olurlar. Allah bol eləsin, əzizim, təşəkkürlər, minnətlərim. Maraqlı insansınız, maraqlı həm söhbətsiz, təşəkkürümüzü bildiririk sizə. Sağlıq və istədiyiniz o okean sahilində o sörfü yoxlamağı da tez zamanda arzulayırıq. Təşəkkür edirik. Mən təşəkkür edirəm, çox sağ olun. Təşəkkürlər, minnətlərim. Edina Səndə, Azərbaycan Tibb Universitetinin stomatoloji klinikasının həkim stomatologu bizim qonağımız idi.